Değerli izleyicilerim, bir maşın var, onu paylaşmak istedim sizinle. Daiwa Zentra'dır. Maşını gördüğünüz gibi, yani qabağı əzilib, dəmirçi düzeltib, neyiniblər. Yani bunu təzdən qurunt vurmuşam mən. Yani yüngül varı, yüngül olarak yani düzeltmişim. Maşını, obşi, yani matofqalamışam maşını. Maşının damı kraskalanmayacak. Obşi qalan böyle lotka, yani kraskalayacaq. Ağ rəngdə de akril vuracaq buna. Maşında, koyu sizə göstereyim. Bunu, yani... İndi bu znakı da sökəcəyik buradan. Yüzgülər zaxtlar hamısı üstündə kraskalanacaq, ruçkalar zaxtlar. Yəni nə varsa yəni üstündə kraskalanacaq. Maşını tam olaraq kraskalayandan sonra yəni bunu ətraflı olaraq yenə sizə çəkəcəm, göstərəcəm ki, yəni bunu yəni tez bazar belə deyək də, yəni bu əslində bu düzgün deyil. Bu belə olmaz. Bu yani bu akurat işlənməlidir, düzəlməlidir. Ondan sonra yani her yerine bakmak lazımdır. Bunun yani yiyəsi yani beləncə istədi. Onun istəyinə görə mən bunu edirəm. Əslində mi yani mən belə iş eləmirəm, yani götürmürəm. Dəfələrlə də demişəm, gəlirlər ki, ay bir dənə pısıldat gedim, nə bilim, nə ora bura. Yani bunu mən qətiyyən, yani bu yol verilməzdir. Belə şeylərə vəbşən mən narazılıq edirəm. Yəni bu işə yəni mən narazılıq edirəm. Bunu mən yəni indi akril vuracağam buna. Akril vurandan sonra bunu ətraflı sizə çəkib olaraq göstərəcəm. Çünki maşında yəni düzdür, valna, malna var. Yəni mən onları işləməmişəm. Sadəcə olaraq buranı yəni kapotu yəni yüngül o da dərinliyinə getməmişəm. Yəni yüngül olaraq yəni əl gəzdirmişəm ki bir balaca maşın üstündə yəni kraska olsun. Belə bir şəkildə də maşın gördüyünüz kimi maşının indi bu saat hal-hazırda başlayıram kraskalamağa. Yəni təmizləmişəm, silmişəm, kraskalayacağıq maşını. Ondan sonra mən bunu sizə çəkib yenə göstərəcəm. Dəyərli izləyicilərim. Dəyərli izləyicilərim, maşını tam olaraq yəni kraskalamışam. Buna yəni iki qat mən kraska vurmuşam. Çünki büdcəyə görə, yəni yəsin büdcəsinə görə, yəni bunu mən elədim. Yəni iki qat kraska vurmuşuq. Yəni maşında gördüyünüz kimi, yəni belə bilmirəm bu ağ rəngdədir mən. Mənim öz gözüm yəni qamaşır burada. Yəni bilmirəm nə dərəcədə göstərə bilərəm. Yəni belə bir şəkildə maşın çıxıb gördüyünüz kimi. Para, mara, yəni heç nə sökməmişik, abrisovka, yəni zat heç nə sökməmişik. Sadəcə olaraq üstündə basıb, yəni kraskalamışıq belə bir şəkildə də maşın. Azıq yəni düşüb, gördüyünüz kimi ona əl vurmuram mən. Yəsi 2 gün, 3 gün sürəndən sonra onu gələcək, yüngül şukurkalayacaq, o quruyandan sonra özü töküləcək. O sonradan qonan şeydir. Belə normaldır her şey, yani damına, damın stokasına kadar vurmuşuq, arka kırlanı axıra kadar vurmuşuq, böyle bir şekilde de maşın. Burada yani heç nə sökməmişəm mən, sadəcə olaraq üstündən kraskalamışam gedib. Hələlik bu kadar, dəyərli izləyicilərim, teşekkür ederim, minnətdaram, çalışın, belə iş gördürməyin. Bu ben buna yani iş demirəm. Bu hele böyle yalandan üstünden kraskalamaq demeydi. Yani ben buna yani iş demirəm. Çalışın böyle iş vaxşı ümumiyyətlə gördürmüyün. Yaxşı iş gördürəndə yaxşı böyle diye yani ki iş tələb eləyin yani malyarlardan ki işi bir səliqəli sıxsın, gözəl sıxsın. Yani malyar yani nə istəyirsə yani ona verin. Ondan sonra ondan iş tələb eləyin. Yəni, xahiş edirəm, yəni, belənsinə iş görməyin. Bütün maliyyələrə buradan səslənirəm, bütün müştərilərə səslənirəm, sürücülərə, hamısına səslənirəm ki, yəni, burada, yəni, maşını, yəni, belənsinə kraskalatdırmayın. Əgərsə kraskalatdırırsınızsa, ideal bir şəkildə kraskalatdırın. Bu, yəni, mən buna kraska demirəm, bunu mən hələ belə üzdən asvijit eləmişəm. Yəni, belə də, yəni, bağladım, hər şeyi bağladım, üzdən pısıldatdım, bu getdi. Yəni, bu iş belənsinədir. Təşəkkür edirəm, minnətdaram mənə izlədiyinizə görə. Like qoymağı unutmayın, abunə olmağı unutmayın, dəyərli izləyicilərim. Təşəkkür edirəm yenə də.